bir şey soruşmak istəyirəm sizden. Kız uşağı senin için ne kadar əhəmiyyətlidir? Yani bir kız uşağını görərkən ağlayanda, bir körpə kız uşağını görərkən necə baxırdın, necə fikirləşirdin? Əlbəttə ki, bütün atalar için kız uşağı böyük bir şeydir. Yani həyatdır, gözəl bir şeydir. Sadəcə mən yenə deyirəm, mən əgər hər bir kişi heç vaxt istəməz ki, öz övladı və ümumiyyətlə, qız uşaqlarına münasibətini mənə denən ki, necədir? Əlbəttə ki, çox gözəl. Hamısını istəyərəm. Fərq, mən ayırmaram mən qızımı, oğlumu, oğlumdan qızımı. Mənim üçün onlar başımın tacıdır. Bax, sadəcə mənim öz övladım, də öz doğma övladım. Aha, aydınlı. Öz doğma mən o sualları verəcəm. Amma bir dənə bir şey mənə denən. Zeynəbə çox əziyyət çəkmisən. Hətta mənim bildiyimə görə atandan qalan xatirə, brilliant üzük belə o uşaq üçün satılıb. Doğrudur. Bəli, mikrofonu yaxın tut. Bəli, bəli, düzgün. Nə üçün sattın o üzüyü? Siz bir övlad idi, bir o gələcəyin bir anası idi. Mən onu sattım ki, yəni insanlığımı göstərdim. Sadəcə mən o sattım və xilas etdim. Həyatdan qurtardım. O mikrob düşmüşdü və qarnına. Mən dünənləri sənə çox əsəbləşmişdim. İlk dəfə bugün, ilk dəfə mən bu efirdə milyonların qarşısında deyirəm ki, məni bağışla. Həqiqətən, mən kiməm, Allah bağışla. Mən səni bugün gördüm və həqiqətləri mənə danışdıqdan sonra mənim sənə hörmətim artdı. Allah razı olsun. Allah qarşısında hörmətli. Daşqının ailəsi, sonra nənə, Zeynəb nənə. Ay, çox sevirlər. Hamısı səni çox sevir. Bu sənə mənim yeni il hədiyəm olsun. Amma mən sənə bütün gerçəkləri açacağam. Yavaş yavaş hər şey. Sən çox böyük, çox ağıllı bir qızsan. Gələcəyin jurnalistisən. Jurnalist olanda kimlərə kömək edəcəksən? Xeyirxahlara. Xeyirxahlıq eləyəcəksən, bütün uşaqlara kömək edəcəksən. Sonra kimlərə? Analara, tək qalan qadınlarımıza,
ahıl yaşlı insanlarımıza. Düzdür mü mənim ürəyim, canım? Hı? Ben. Sən indi get xoş gedim xalanın aşağıdakı otağa. Get Səbinə xalanın yanına. Mən səni zəhmət olmasa gedə bilərsiniz studiyaya. Gedin studiyaya xahiş edirəm. Canan bebek bele. Burada dur kızım. Git, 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 git. Gözle. Otur. Bütün gerçekleri bilmek lazımdır. Ben sana teşekkür ederim. Daşkın, sana teşekkür ederim ve bizim tamaşaçılar ilk defa yani bütün gerçekler açıklanır burada. Biz Daşkın'ın dilinden eşitəcəyik her şeyi. Daşkın, Elfira'nı hardan tanıyırsan? Ben Elfira'yla, özünüz ümumiyyətlə Elfira'ya sual edirsiniz, ben onu hardan tanıyorum. Yani o, ben hardan tanıyorum. O suallara cevap vermir. Ben senin... Cevap vermirsə, vermeyen şəxsin, niyə verilir? Buyur. Mən onu çıxartmamışam, Efir'e. O Efir'e özü gəlibdir. Bax, mən Efir'e uşağı himayəyə götürən, uşağın qəyyumu, Sevil xanımı və Zeynəbi çıxarmışam. O qız özü gəlibdir. Biz onu çağırmamışıq ki, Efir'e. O özü gəlibdir ki, Sevil xanım mənim uşağımı versin. Və orada da məlum olur ki, uşağın atası sizsiniz. Xeyr, düzgün. Hə, indi sən yalnız, necə tanış olmuşsan? Mən əvvəla bütün tamaşaçıları, bütün izləyənləri hamı salamlayıram. Mən Elvira ilə deyirəm. Heç başqa söz demirəm. Biz ya iki obyektdə tanış olmuşam, yəni ad demək istəmirəm. Yəni restoranda. Restoranda. Aha. Bəli. Nə iş görürdü orada? Valla, ne bileyim, afsiyatlıq elirdi, ya, ne bileyim, o şimdi belə bir şey. Hə, indi nə ola bilər, işləyə bilər də. Yani... Biraz hündürdən danışın, eşidəksə, aydın danış, eşidək. Yəni, restoranda afsiyat da işləyə bilər, aşbaz da ola bilər, qab da yuya bilər, təmizlikçi də ola bilər. Yəni, ayıb deyil. Yəni, ayıb deyil ki, zəhməti ilə pul qazanır. Yəni, burada zəhməti ilə pul qazanan minlərlə insan var. Mən... Tənqid kimi demədim ki. Hə, neysə, tanış oldun, sən oraya yeməyə gəlmişdin. Bəli, ora gəlirdi, yəni işdən çıxıb arada gəldi ora dincəlməyə. Aha. Yəni, gəldim, mən də orada. Tanış oldun. Bəli, orada tanış oldu və ondan sonra yəni, yaşadıq bir yerdə. Yəni, qeyri-qanunu yaşadıq. Hə, hə. Yəni, rəsmi nikah olmadan. Bəli, rəsmi nikah olmadan, qeyri-qanunu, heç bir nikah olmadan, heç mənim adını düzgün belə ifadə eləmirlər. Mən adını düzgün bilmirəm. Bilinir ki, fakt ki, rəsmi nikahsız və qeyri-qanunsuz mən ona ailə qurmuşum. Aha. Hə, hə. Qeyri-qanunlu ailə qurmuşam. Ailə qurdum və sonra da Zeynəb doğuldu. Yox, mən ona ailə qurmamışdan qabaq. Bir dənə mikrofon verək qıza. Niyə biz Sevil xanımı göstəririk ki, mən anlaya bilmirəm. Elfira'ya niyə mikrofon vermirik? Gərək mən mi deyəm? Niyə Sevil xanımın üstə qalmışıq? Var məndə mikrofon. Aha, buyur danış. Eşidirsən də, hə, neysə. Eşidirəm. Bəs bu Zeynəb sizin övladınızdır. Necə ondan imtina edirsən? Bax, Zeynəb mənim övladımdırsa əgər, mən canla başlam, boyda şişirmək lazım deyil. O xanım özü yaxşı bilir ki, mənim evim, ünvanım. Yalan salla səqənim olsun, Allah sən bilir qırsın. Aa, bəsdirində. Mən, belə bu cümə günündə bəddualarla. Qarğış eləmirəm axı. Bir dəqiqə xahiş edirəm. Bəsdir də, bir dəqiqə Diyan. Bir dəqiqə Diyanın. Mənim, niyə yalan desin? Bu adam yalan desə bura gələrmi? Mənim reklamdan xoşum gəlmir. Bir qanun var. Yox, reklamdan xoş, düz danışırsan, gəl üzü göstər. Səni işləmişəm, səni saxlamışam. İşləmişəm, sənin anağı saxlamışam. Bacı, balasını saxlamışam. Qızım, sən bunu saxlamayardın, öz balalarını saxlayardın. Duvatsatı da bazarın arxasını. Ay qız, bir dəqiqə Diyan. Sən öz balalarını, sən ayağını saxlayardın. Sən Zeynəbi saxlayardın, bunları niyə saxlayırdın?
da. 20 saat da bazarın arkasında kiraya kalırdık. Evden oğlan üzüğünü üzüğü satıp bu uşağı sağaldıbdı. Bəsdir də. Nədən soruşun da, ay xoşqədəm xanım, Semaşqan yanındakı qarayıb uşaq balinsasından Zeynəbi mən özüm çıxartmışam. Hansı üzüyünü satıbdı? Zeynəbi orada mesin sıralara qoyub, mən gəyib kafedə qab daşıyıb, qızım, bir dəqiqə deyən, bircə dəqiqə deyən, qoyun gerçəkləri açıqlasın. Qanun var, qayda var, fakt var. Sənin benim danışmağımla deyil. Bu uşaq sənin deyilmi, Daşqın? Necə yəni? Mənə onu deyilən. Yəni, sən bununla ailə qurdun. Sonra nədədir? Uşağınız xan, oldu. Ümumiyyətlə, hər bir insan öz tərəfində, öz xeyrinə danışmağa xoşdur. Gəl bura da, üzrü göstər. Mən desəm, mənə inanan olmayacaq. O desə, ona inanan olmayacaq.